Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Danimarka polisi Quranın yandırılmasının qarşısını almağa çalışan qadına hücum edib. Baku Vez xəbər verir ki, bu barədə görüntüləri Yeni Şafak yayıb. Belə ki, Danimarkalı blogger Quranı yandırmaq istəyib. Yoldan keçən qadın Quranı onun əlindən almaq istəsə də polis məsələyə qarışıb. Polis kobuz şəkildə qadını asfalta yıxıb və Quranı yandırmaq üçün blogerə qaytarıb. Görüntüləri təqdim edirik.